Rusiya prezidenti Vladimir Putin baş verən hadisələr fonunda xarici valyutalara nisbətdə rublin dəyər itirməsinin qarşısının alınması məqsədilə Nazirlər Kabinetinə və Mərkəzi Banka tapşırıqlar verib. Məlum olduğu kimi Moskva birjasında rubl, dollar və avroya, hətta Çin yuanına nisbətdə dəyər itirməkdə davam edir. İyunun 30-unda səhər tezdən Moskva birjasında əməliyyat başlayandan 1 dollar 89,1 avro isə 97 rubl civarında ticarət olunub. Rusiyanın ən böyük birjasında belə bir vəziyyət ötən ilin martın sonundan bəri ilk dəfədir ki, qeyd alınır. Ekspertlər bunu ölkə daxilində ictimai-siyasi hadisələr, son aylar xaricdən Rusiya daxil olan valyutanın miqdarında əmələ gələn mənfi saldo ilə və Ukrayna müharibəsinə görə qərbin sanksiyalarının təsirinin artması ilə izah edirlər. Müşahidələr belə deməyə əsas verir ki, ötən həftədən başlayaraq xarici valyutalara münasibətdə Rus valyutası gündəlik 1 və ya 2 rubl ucuzlaşır.